Azərbaycanın Qarabağ bölgəsində yaşayan ermənilərə beynəlxalq təhlükəsizlik zəmanətlərinin verilməsi tələbi qeyri-qanunidir və Azərbaycanın daxili işlərinə müdaxilə cəhdidir. Bunu Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov Reuters-ə müsahibəsində bildirib. Ceyhun Bayramov qeyd edib ki, etnik ermənilər Azərbaycan cəmiyyətinə inteqrasiya olunduqları zaman digər etnik azlıqlar kimi öz dillərində təhsil ala və öz mədəniyyətlərini qoruya biləcəklər. Nazir sülh danışıqlarında müəyyən irəliləyişin olduğunu da sözlərinə əlavə edib o bildirib ki, sadəcə bəyanatlar deyil, həm də praktiki addımlar atılması üçün iradə olarsa, razılaşmanın əldə edilməsi hətta bu ilin sonadək potensial olaraq mümkündür.